Namaz qılan, neçə illər orucunu tutan, gözdə rəmziyə biri birdən-birə itkiyə də başlayır. Siz psixologiyanı da gözəl bilirsiniz. Niyə başladı yaxşı? Evdən çıxandan sonra başlayır. Bu qardaşın duruş halı var da, yaşam tərzi var, daxili və dünyəvi. Daxilində olan o yaşayışı çölə çıxartmaq üçün eləyə bilmir, bacarmır onu. Aydındır mı? Bacarmır, o bacarmadığı axı içindən o həmən o hissi çıxartmalıdır. Bəzi insanlar ağlamaqdan o hissi çıxardırlar daxilindən. Bəzi insanlar vurmaqla çıxardırlar. Bəzi insanlar danışmaqla, deyəmirsən bir dəqiqə deyəmir, heç mənə imkan vermir. Danışır, içində o daxilində olan o hissi çıxardır. Bu tip insanlar isə artıq burada indi içkindən deyimmi, nə? Onlar əslində rahatlıq taxmırlar. Baxırlar ki, gedirlər, o istifadə edirlər, aydındır. Müxtəlif pis vərdişlərdən istifadə edirlər ki, o istifadə etdiyi halı görün, mən bu daxilində onu əvəz edə biləcəm. Amma başa düşmür ki, əvəz etmək, heç bir şey əvəz etmək olmaz. Yalnız və yalnız. Düzdür, mən başa düşürəm ki, bu, bəlkə də bu insanı indi birinci dəfə də görürəm. Hər bir halda bu insan bəlkə ümumiyyətlə tipi bu cürlədir. Amma əslində içində yatmış bir dənə şir var onun. Baxın, bu insan zahirdə sakit insandır, amma içində bir dənə böyük bir şir var. Onu yedizdirmək üçün, belə deyək. O şir nətər oyandıraq. Hə, onu yedizdirmək üçün, o da əl atır, nə bilim, bilmirəm, içkiyə əl atır, başqa şey əl atır, neyini. O axı içində qalsa ürəyi partlayar onun. Çünki onun da daxilində bir dənə böyük yenə təkrarlardan, böyük bir şir var. Yəni, biz buna üzr istəyirəm. Bir dəfə bu mövzu ilə bağlı xəbərsizdə danışmışdım. Mən bunlara, belə insanlara rəqəmsal beyin deyirəm. Necə? Bir də görsən, cavan uşaqdır, 18-19 yaşı var, 20 yaşı var, telefonda səninlə elə yazışır. Deyirsən, necə bu sözünü rahat deyir, fikrin deyir, amma üz-üzə gələndə danışa bilmir. Ola bilər ki, Amir bəy, cəmiyyətdə çox ortamda olmayıb da, ondan da ola bilər. Və belə insanda indi yollar, qardaş, bu psixologiyası zəif bir insandır və hər istiqamətdə yönəltmək çox asandır bunu. Yəni, yaxşı vərdişə də, pis vərdişə də. Və bu insanın demək olar ki, qısa bir müddət ərzində fikrini dəyişmək olar, həm yaxşı tərəfə, həm pis tərəfə. İndi qaldı o dediyiniz namaz, ibadət. O namaz, ibadət bu insanın üçün şərti olur. Bir o qədər Allaha bağlana bilmirlər. Bir o qədər Allaha, mən dedim də o sözdə ki, o anasına, atasına, indi sözümü bundan dəyişim ki, öz həyat yoldaşına güvəndiyi qədər Allaha güvənsəydi, indi maşallah cəmiyyətin ən sevimli, seçilmi bir insanı ola bilərdi. Amma hər bir halda yenə təkrar edirəm. Bunun, bu insanın, yəni üzr istəyirəm, bu tip insanların namazı da, orucu da şərti olur. Bir o qədər Allaha bağlana bilmirlər. Sadəcə içindəki ünvanı tapmaq istəyirlər. Nigarı çağırın. Hə, içindəki ünvanı tapmaq istəyirlər. O da boşluqdur. Ayo, o boşluğu tapmaq üçün onda bilirlər nə eləmək lazımdır. Ya içkidən istifadə edəcək, ya qonşudan istifadə edəcək, ya namazdan istifadə edəcək, ya digər bir işlərdən istifadə edəcək. Gözlə də Rəmziyə. Bu namazı necə qılıb başa düşürsən?